Bəzi seçilməyən namizədlər hansısa məqsəd üçün təxribat xarakterli addımlar atırlar. Bunu Mərkəzi Seçki Komissiyasının iclasında komissiya sədri Məzahir Pənahov deyib. MSK sədri bildirib ki, bəzi namizədlərin MSK qarşısında aksiya keçirməsi normaldır. Amma durub MSK-nın şöbə müdürünü içəri buraxmamaq artıq normal hal deyil. Polisə müraciət edirik ki, bu barədə tədbir görsün. MSK-nın işinə mane olmaq olmaz. Kim olursa olsun bunu edirsə, qanun pozuntusudur, deyə komissiya sədri bildirib.